Salam YouTube, Grafon Online'da. İlk olarak isterdim ki Grafon Uduş kampanyasına haber verim. Bildiğimiz kimi bizim Uduş kampanyamızın sonu Mart'ın 2'sinde olmalıydı. Ama Ukrayna'da baş veren müharibə ister istemez Grafona da öz təsirini gösterir. Belə ki, Ukrayna'da olan müharibəyə yox dediğimiz videoya göre YouTube bize Grafon YouTube kanalına strike verir. Ve bu strike'a göre de 90 günlük bizim canlı efirlerimize qadağa var. Amma narahat olmağına değmez. Çünkü 90 günlük müddət may ayında bitecek. Buna göre de may ayının 28 Respublika gününde nihayet ki bizim Uduş kampaniyamızın sonu olacak. Grafona abone olmağa tələsin ve bizi izlemeyi de unutmursunuz. Bugün ise Apple'ın 8 Mart tarixli təqdimatından danışacağım. Apple 8 Mart tarixində 2022-ci ilin ilk təqdimatını etdi. Bu təqdimat gadgetlərlə o qədər də zəngin olmasa da yenilik var idi. Nə yeniliklər? İndi deyəcəm. Çay, kofi, yeməyə də nəsə hasıl edin, mən başladım. Tim Cook ilk olaraq Apple TV Plus servisində olan yeniliklərdən danışdı. Bildiyiniz kimi bu servis səhər şovları, teleseriallar, bədii filmlər təqdim edir. Hə, idman oyunlarını da yaddan çıxartmayaq. İlk olarak Apple TV Plus seriallarının anonsları, daha sonra isə beyzbol oyunlarının canlı yayınları barədə anonslar təqdim olundu. Bilirəm ki, Apple TV Azərbaycanda o qədər populyar deyil. Ona görə də təqdimatın digər hissələrinə keçək. Sonra isə Tim müəllim Cook yeni dizaynda olan iPhone 13 və 13 Pro'nu təqdim etdi. Tim başladı yeni rəngdə olan iPhone'u tərifləməyə. Ay bu əladır, ay bu rəngdən olmayıb, nəysə. Eyni prosesor, eyni texniki karakteristika, yeni rəng. Tim Cook əla marketoloqdur. O bilir ki, iPhone 11 Midnight Green çox əla satılıb. İndi də iPhone 13-lərdə Alpine Green. Daha sonra Tim A13 Bionic prosesorunda olan yeni iPhone SE-ni təqdim etdi. Yeni iPhone SE-ni Francesca tərifləməyə başladı. Bu bacı yeni iPhone SE-nin iPhone 13-də olan çipdə olmasını bizə çatdırdı. Bu smartfonda iOS 15-in olmasını dedikdən sonra A15 Bionic prosesorundan bizə məlum olan infolarını təkrarlamağa başladı. Aydın məsələdir ki, güclü prosesor qadjet gedən prosesləri daha da sürətlənməsinə gətirib çıxarır. Mən Francesca kimi bizə məlum infoları təkrarlamaq istəmirəm. Bu iPhone'da iki yenilik var. Bir, A15 Bionic prosesoru, bir də ki, 5G dəstəkli olması. Bəli, indi iPhone SE-lər 5G dəstəkli smartfonlardır. Yeni iPhone SE-lər, iPhone SE 2020, yox, səhv elədim. Yeni iPhone SE-lər köhnə iPhone 8-lərin dizaynında. Hə, bir də bir balaca uzun ömürlü akkumulyator. Və salam. Yeni iPhone SE $429 18 Mart tarixindən satışda olacaq. Daha nə deyim? Siz deyin, iPhone SE, yeni iPhone SE xoşunuza gəldi, yoxsa yox? Bu barədə komentlərdə yazırsınız. Daha sonra yenə də Tim Cook müəllim gəldi və yeni iPad'i təqdim etdi. Tam yeni iPad Air. Bu Amazing iPad Air'dir. Tim Cook'un dediyini deyirəm, aa, mənlik deyil. Yeni iPad Air haqqında Angelina danışdı. Bu iPad Air'də əsas yenilik isə Apple M1 çipi oldu. Kompüter prosesorunda olan planşet. Buna planşetlərdə yeni səviyyə deyərdim. Onsuz da Apple planşetinə çatan planşetlər bazarda yox idi. İndi isə deyəsən, hələ də bir neçə il olmayacaq. Burada da Angelina ancaq M1 çipinin xüsusiyyətlərini təkrarladı. Razıyam, yeni iPad Air daha güclü olub. Bilirik ki, Apple Mac kompüterlarında M1 çipindən istifadə edir. İndi isə planşet M1 çipində. Yəni ki, Mac kompüterin tam funksionallığı planşetdə. Məncə bu, super bir device-dir.
İndi blogerlərə Mac kompüter almağa o qədər vacib deyil. Çünki elə iPad-də çək, iPad-də montaj elə, iPad-də də yüklə. Əla! İndi çəkdiyiniz videoları USB Type-C portu vasitəsilə hard disklərə daha sürətli köçürə biləcəksiniz. 6 rəngdə iPad Air təqdim olundu. Qiymətinə gəldikdə isə iPad Air 2022 599 dollardan başlayan qiymətlərlə martın 18-də satışda olub. iPad Air xoşunuza gəldi? Əgər xoşunuza gəldisə, kommentlərdə yazın. Nə xoşunuza gəldi, nəyi xoşunuza gəldi? Daha sonra Tim yeni Mac haqqında danışdı. Burada Tim Apple kompüterlərinin Apple M1 prosesoruna keçməsindən danışdı. Tim sözü Johna verdi. Hə, burada mən bildim ki, 100% yeni nəsə var. Çünki sonuncu dəfə John kamera qarşısına çıxanda bizə Apple M1 Pro və M1 Max prosesorlarını təqdim etdi. Bu dəfə də yenilik oldu. İndi də John daha yeni, daha güclü, daha da yaddaşlı Apple M1 Ultra prosesorunu təqdim etdi. Bu prosesorda 2 M1 Max prosesoru Ultra Fusion texnologiyası ilə birləşdirilib. Burada 128 GB-lıq kombinə olunmuş yaddaşdan istifadə olunur. M1 Ultra 20 nüvəli, 64 video nüvəli, 32 neyro nüvəli olmaqla saniyədə 22 trilyon əməliyyat aparan dünyanın ən güclü prosesorudur. Bunu isə Johnny bizə çatdırdı. Daha sonra isə John bizə tam yeni Apple gadgetini, Mac Studio kompüterinə təqdim etdi. Mac Studio və Studio Monitor. Mac Studio M1 Max və ya M1 Ultra prosesorunda təqdim olundu. Colin Mac Studio kompüterlərindən danışmağa başladı. Mac Pro gücündə olan yeni kompakt Mac. Gücünün maksimal olmasına baxmayaraq, M1 Max və M1 Ultra prosesoruna görə çox səssiz işləyir. Mac Studio kompakt olsa da 4 ədəd Thunderbolt 4, 10 gigabitlik Ethernet, 2 ədəd USB-A, 1 ədəd HDMI və 1 ədəd Pro Audio Jack portları ilə təchiz edilib. Wi-Fi 6 və Bluetooth 5 naqilsiz birləşməsi ilə yeni Mac Studio təchiz edilib. Öndən isə M1 Max prosesorlu Mac Studio 2 ədəd 10 GB-lıq USB Type-C, M1 Ultra prosesorlu Mac Studio 2 ədəd Thunderbolt 4 konnektor ilə təchiz olunub. Hər iki tip Mac Studio SD kart portu ilə təchiz olunub. Ölçüsünün kiçik olmasına baxmayaraq, Mac Studio kompüterinə 4 ədəd XDR displeyi və 1 ədəd 4K TV-ni qoşmaq mümkündür. Mac Studio kompüteri 3D animasiyalar, 3D simulasiyalar, kompozik animasiyaları, fotostudio işləri, video və rənglənmə işləri üçün əvəz olunmaz bir cihazdır. Bunu yenə də Apple dedi. Daha sonra isə Nicole kamera qarşısına gəldi. Yeni studio displeyi haqqında danışdı. 14.7 milyon piksellik, 27 inçlik, Retina 5K icazəli, nanotekstura şüşə texnologiyalı yeni studio displeyi. Bu displey A13 Bionic çipi ilə təchiz edilib. Bu isə daha bir yenilikdir. Bu displey kamera və audio sistemi ilə təchiz edilib.
Bu display 12 megapiksellik Center Stage texnologiyalı ultra geniş kamera ilə təchiz edilib. Bu displeydə 3 mikrofon və 6 keyfiyyətli səs gücləndirici var. Studio display Dolby Atmos sistemi ilə təchiz olunmuş, stolüstü kompüterlər üçün nəzərdə tutulmuş displeydir. Bu display 2 USB-C, 1 Thunderbolt portları ilə təchiz Apple M1 Max prosesorlu Mac Studio 1999 dollardan başlayan, Apple M1 Ultra prosesorlu Mac Studio 3999 dollardan başlayan Studio Display 1599 dollara 18 Mart tarixində satışda olacaq. Bununla da Apple'ın 8 Mart tarixli təqdimatı sona çatdı. Bu təqdimatda Apple bizə tam yeni məhsul olan Mac Studio, Studio Display, Alpine Green rəngli iPhone 13 və 13 Pro, yeni 5G şəbəkə dəstəkli iPhone SE, M1 prosesorlu yeni iPad və Apple M1 Ultra prosesorunu təqdim etdi. Zənnimcə çox gözəl təqdimat oldu. Çünki indiki krizis dövründə, çip çatışmamazlığı dövründə Apple bizə əla gadgetlər təqdim etdi. Buna görə Apple'a bir respekt. Hə, respekt demişkən, video xoşunuza gəldisə, bizə də respekt, like edirsiniz. Nə xoşunuza gəlmədisə, kommentlərdə yazırsınız. Kommentlərdə yazın, yeni Apple device-larından hansısının xoşunuza gəldi? Hə, bizim digər sosial şəbəkələrdə olan səhifələrimizə də abunə olmağı unutmursunuz. YouTube-da olduğumuz üçün sizinlə sağollaşmıram.